İslam'dan evvel biz yakın putperest olmuşuz. Çok güman ki. Bizim elə rayon yoktu ki, elə kent yoktu ki, orada 3-4 tane seyit əmələ gelmesin. O kişi, bu seyit hardan çıxdı? Bu Mir Mövsüm ağa çok popülerdir Bakı əhalisi arasında, ziyarette olur. Siz ümumiyyətlə Mir Mövsüm ağanın bir tarixi şəxsiyyət kimi, bir məlumatınız var ondan, bir həkim kimi? Mir Mövsüm ağa, mən sizə deyim, deyirlər ki, ağır seyit olub. Hatta belə güman edirlər ki, güya Sovetlər Birliyində Mir Cəfər Bağırov ona maşın göndərib ki, onu oradan köçürsün başqa yerə. Heç maşın xoda düşmüyüb. Bu ola bilər. Bu, mən sizə deyim, Hitlerə 40'dan çox dəfə suiqəst heç biri alınmayıb. Onda biz Hitlerə Mir Hitlerdə ayıbdır bunlar. Gülməli şeylərdir bunlar. Bizim insanlar hələ başa düşmürlər bunları.